Mayıl xadim Ələkbər Zeynalabdin oğlu Tahirzadə 1862-ci il mayın 30-da Şamaxıdan anadan olmuşdur. Atası kiçik sahibkar idi və oğlu 8 yaşına çatanda çobanlıq etməsin deyə onun mollaxanaya qoymuşdur. O 12 yaşına qədər mədrəsədə oxumuş, 1874-cü ildə Bakı Quberniya Məclisində Şamaxıdakı Ruhani Məktəbində maarifpərvər şair Seyid Əzim Şirvaninin yeni üslu məktəbində oxumuşdur. Sonralar atası Ələkbər təhsildən ayrıb öz dükanında köməkçi işlədir. Bununla belə Ələkbər yenə də oxuyub yazmağa davam edir. 19-cu əsrin sonu 20-ci əsrin illərində ailə problemləri olan Sabir şeirdə bir qədər uzaqlaşsa da tamam ayrılmamışdır. Sabirin şeirləri Şərqi Rus Həyat qəzetində Molla Nəsrəddin jurnalında dərc olunmuşdur. O, İrşad Zəmbur jurnalının redaksiyasında çalışır, Sabir oxucuları öz satirik əsərləri ilə düşündürürdü. O, Adəmi Adəm eyləyən parədir, bir cibimdə əskinasım, bir dəstə gül, bizə nə, cüddü, əkinci və s. şeirlərinin müəllifidir. Mirzə Ələkbər Sabir 1911-ci il 12 yılda vəfat etmişdir. Arazi olur olsun, nə işim var? Millət necə tarazi olur olsun, nə işim var? Düşmənlərə möhtac olur olsun, nə işim var? Qoy mən toxulum, özgələr ilə nə dikarim? Dünya və cəhan ac olur olsun, nə işim var? Səs salma yatanlar, aylar qoy hələ yatsın. Yatmışları razı deyirəm, kimsə o yatsın. Tək-tək ailəm varsa da həqq dadıma çatsın. Mən salim olum, cümlə cəhan batsa da batsın. Millət necə taraz olur olsun, nə işim var? Düşmənlərə möhtac olur olsun, nə işim var? Qətli insanları neylərdin ilahi? Bizdə bu soyuq qanları neylərdin ilahi? Artıqca hayasızlıq olur el mütəhəmmil, bilmən belə dövranları neylərdin ilahi? Məzlumların gözyaşı dərya olacaqmış, dəryaları, ümmanları neylərdin ilahi? Səyyadi cəfakarda rəhm olmayacaqmış, ahuləri, ceyranları neylərdin ilahi?